Salam, hörmətli webinar iştirakçıları, hər vaxtınız xeyir olsun. Lənkəran Astara Regional Təhsil İdarəsinin təşkil etdiyi marifləndirmə webinarında hər birinizi hoş gördük. Bizim bu webinarımız video qeydə alınıb hal-hazırda və yəqin ki, görüş bitəndən sonra YouTube portalına və digər lazım platformalar yerləşdiriləcək ki, hər kəs üçün əlçatan olsun. Bugünkü webinarımız əsasən direktorlar, direktor müavinləri, eləcə də bu vəzifələrdə işləmək istəyən namizədlər üçün nəzərdə tutulmuşdur. Lənkəran Astara Regional Təhsil İdarəsi yarandığı ilk gündən kadrların təkmilləşdirilməsi üçün müxtəlif səhvkili ixtisas artırma kursları, təlimlər, treninglər təşkil edir ki, bu webinar da həmin silsilədən olan növbəti bir layihədir. Bu layihədə nəzərdə tutulub ki, 4 modul üzrə və onlara daxil olan alt mövzular üzrə silsilə olaraq mütəmadi formada webinarlar təşkil edilsin. Həmin modulları nəzərinizə çatdırmaq istəyirəm. Məktəbdə sənədləşmə işlərinin aparılması. İkinci modulumuz məktəbin səmərəli idarə edilməsi. Üçüncü, müəllimlərin peşəkar inkişafı və metodik dəstək. Dördüncü, şagird nailiyyətlərinin ölçülməsi. Gördüyünüz kimi, modullarda məktəbin ən yaxşı formada xidmət edə bilməsi üçün müxtəlif səhvkili məsələlərə toxunulub. Çox güman ki, bu modulların ardı olacaq ki, hansısa əhatə olmayan bir sahələr varsa, həmin sahələrdə bu webinarlarda öz əksini tapacaq. Sırf bugünkü görüşümüz isə məktəbdə sənədləşmə işlərinin aparılması modulunun əmr kitabı necə yazılmalıdır mövzusu üzrədir. Görüşün webinarın moderatoru mən Araz Babayev. Verilişimizin, webinarımızın qonağı isə Azərbaycan Respublikası Təhsil İnstitutunun Metodik Dəstək və Peşəkar İnkişaf Mərkəzinin Əlaqələndirmə Şöbəsinin müdiri Aynur xanım Rüstəmovadır. Təhsil ictimaiyyətinin əksəri Aynur xanımı çox yaxşı tanıyır. Tanımayanlar var idisə də, teledərs layihəsində elə bilirəm ki, onlar tanıdılar. Çünki hər kəs öz sağlığı ilə mübarizə apardığı vaxt Aynur xanım digər təhsil fədailəri kimi özünü efir qarşısına ataraq, şagirdlərin geridən qalmaması üçün, təhsilə əl çatanlığı təmin etməsi üçün əlindən gələn etdi. Mənim ixtisasım Azərbaycan dili və ədəbiyyatı olmasa da, mən də onun dərslərinin daimi həvəskar izləyicilərindən idim. Bu arada fürsət varmışkən təşəkkür edirəm və Aynur xanımdan xahiş edirəm ki, özünü daha ətraflı təqdim etsin auditoriyaya və ondan sonra mövzu ilə bağlı təqdimatını nümayiş elətdirsin. Salam, xoş gördük, dəyərli izləyicilər, hörmətli Araz müəllim. Əvvəla, Lənkəran Astara Regional Təhsil İdarəsinin bu təşəbbüsü həqiqətən alqışlanandı. Çünki bölgələrdə, regionlarda həqiqətən istər müəllimlərin, istər məktəbi idarə etmə heyətinin təkmilləşməsinə çox ehtiyac var. Yəni, bu hər yerdə belədir. Nə qədər ki, yəni, insan öyrənir, o qədər də təkmilləşmə ehtiyac duyur. Bu həm Bakıda, həm də regionlarda, yəni həmişə buna ehtiyac var və bu sizin atdığınız addım həqiqətən alqışlanan və çox təqdirə layiq bir addımdır. Ümid edirəm, bu davamlı olacaq və bütün auditoriya üçün, təhsil işçiləri üçün səmərəli olacaq. Məni dəvət etdiyiniz üçün təşəkkür edirəm. Biz bu günləri sizin auditoriyaya məktəbdə sənəd işinin aparılması təşkili üzrə modulun əmr kitabı necə yazılmalıdır hissəsindən danışacaq. Buna keçməmişdən əvvəl ümumi məlumatları, bəzi məlumatları verək. Ümumiyyətlə, ümumtəhsil müəssisəsinə aid məktəb sənədləri iki cür olur. Bu, tədris pedaqoji sənədlər və maliyyə təsərrüfat sənədləri. Məktəbin tədris pedaqoji sənədlərinə siyahını siz görürsünüz, hansı sənədlər daxildir. Bu, şagirdin şəxsi işidir, sinif jurnalıdır,
Dərsdən kənar məşğələ jurnalı, günü uzadılmış qrup jurnalı, ümumi orta təhsil haqqında attestat banklarının uçotu və verilməsi, tam orta təhsil haqqında attestat banklarının uçotu və verilməsi kitabları, qızıl və gümüş nişanlarının uçotu və verilməsi kitabı, şagird kontingentinə aid əlifba kitabı, pedagoji işçilərin uçotu kitabı, pedagoji şuran protokolu kitabı, məktəb üzrə əmr kitabı, biz bugün bu barədə danışacağıq. Buraxılan və əvəz edilən dərslərin uçotu kitabı, məktəbə hazırlıq üzrə qrup jurnalı və dərnək məşğələləri jurnalı. Maliyyə təsərrüfat sənədlərinə də yenə də qeyd edilib hansı sənədlər lazımdır. Bu, məktəbin texniki pasportu, əsas vəsaitlərin inventar siyahısı, materialların anbar uçotu kitabı, müəssisənin ehtiyacı üçün materialların verilməsi cədvəli, istismarda olan o ucuz, qiymətli və tezyanı əşyaların hərəkətinin operativ uçot cədvəli, məktəbin kitabxana fondunun inventar kitabı. Ümumiyyətlə istəyir hazırda işləyən direktorlar, ümumiyyətlə direktor müavinləri və yaxud direktor olmağa namizədlər, direktor müavini olmağa namizədlər bütün bu sənədlər haqqında Elm və Təhsil Nazirliyinin deməli, səhifəsində məktəb sənədlərinin saxlanması ilə bağlı, aparılması və saxlanması ilə bağlı təlimatı yerləşdirilmişdir. Mən axırda o sənədləri hardan əldə etmək olar, onların hamısı haqqında məlumat verəcəm, linkləri biz laf verərəm, siz öz səhifənizdə də paylaşarsınız, bu daha əl çatan olar. Bütün bu sənədlərin hamısına, deməli, cavabdə məktəb rəhbəri əsas direktordur və daha sonra direktor müavinləri də bu sənədləri nə qədər vacib olduğunu bilməlidirlər və bu prosesə daha diqqətli yanaşmalıdırlar. Əlbəttə ki, cavabdeh olan şəxs bu sənədlərin hamısına direktordur. Bu sənədlərdən bir qismi məktəbdə daima saxlanılır, bəziləri isə 5 il müddətində saxlanılır. Məktəbdə daima saxlanan sənədlər yenə də ekranda nümayiş etdirilir. Bu, ümumi orta təhsil haqqında attestat banklarının uçotu və verilməsi kitabı, tam orta təhsil haqqında attestat banklarının uçotu və verilməsi kitabı, qızıl və gümüş nişanların uçotu və verilməsi kitabı, şagird kontingentinə dair əlifba kitabı, pedagoji işçilərin uçotu kitabı, pedagoji şuranın protokol kitabı, məktəb üzrə əmr kitabı və buraxılan və əvəz edilən dərslərin uçotu kitabıdır. Digərləri isə şagirdlərin şəxsi işi, sinif jurnalları, dərsdən kənar məşğələ jurnalı, məktəbə hazırlıq qrup jurnalı, günü uzadılmış qrup cədvəli və jurnalı, ümumi təhsil müəssisələri üçün dərnək jurnalları bunlar məktəbdə 5 il müddətində saxlanılır. Gördüyünüz kimi məktəbdə daimi saxlanılan sənədlər, daimi saxlamaq o deməkdir ki, yəni məktəb yaranan gündən bu sənədləşmə aparılmalıdır və nə qədər ki məktəb mövcuddur, rəhbərlik dəyişməsinə baxmayaraq bunun heç bir əhəmiyyəti yoxdur, məktəbin arxivində saxlanmalıdır. Yəni məktəb 75-ci ildə yaranıbsa, məktəbin 75-ci ildə yazdığı əmr kitabı, sonra pedagoji şuran protokol kitabı, attestat blank uçot kitabı və s. bunlar hamısı arxivdə olmalıdır və bu məktəbin bir növ həm tarixidir, həm də həmin prosesdə yəni o baş verənləri bir növ izləməyə xidmət edən bir sənədlərdir. Bunlar çox vacib sənədlərdir və ona görə direktorların buna çox diqqətlə yanaşması, səliqəli saxlaması tövsiyə olunandır, nəinki tövsiyə olunandır. Yəni bu dövlət sənədi olduğu üçün bu xüsusi diqqətlə qorunmalıdır. Ümumilikdə burada sizin ekranda siz görürsünüz hansı informasiyanı. Deməli, məktəbdə rəhbərlik dəyişəndə, yəni yeni direktor təyin olunanda məktəbdə hansı proses gedir? Bunu artıq siz bilirsiniz, təhvil təhsil aktları, təhvil təhsil prosesi gedir. Təhvil təhsil prosesində, yəni təhsil şöbəsi tərəfindən bu RTI və yaxud şəhər təhsil idarəsi ola bilər, onun müdiri inspektor tərəfindən mütləq şəkildə iştirak edir və əsas sənədlər hansılar ki, onlar deməli, saxlanmalıdır məktəbdə daimi həmin sənədlər və bundan əlavə də
Şagirdlerin, həmin il üçün şagirdlerin şəxsi işleri və yaxud 5 il müddətində olanlar, maraq üçün kurs məşğəlləri, günə uzanmış qrupun jurnalı və s. ekranda siz onları görürsünüz, mən bir-bir oxumuram. Bunlar xüsusi aktla, təhvil təslim aktı ilə yeni təyin olmuş direktora təhvil verilir. Və beləliklə də həmin sənədlərin artıq davamlı olaraq saxlanması hamısı yeni direktorun səlahiyyətinə keçirilir. Buyurun, Araz müəllim, sualınız var idi. Teşekkür ederim Aynur Hanım bu informasiya için. Bu arada fırsatdan istifadə edib webinarın iştirakçılarından xahiş etmək istəyirəm ki, mövzumuzla əlaqədar, yəni əmr kitabları necə yazılmalıdır ümumi təhsil məktəbində, bu mövzunu əlaqədar onları maraqlandıran sualları paylaşımın şərh hissəsinə yaza bilərlər və mən həmin sualları mövzuna bağlı olduğunu dəqiqləşdirdikdən sonra burada səsləndirə bilərim. Yəni birbaşa təhsil institutunun əməkdaşlığından daha dolğun cavab almaq fürsəti var. Ona görə də hər kəs sualını açıq-aşkar yaza bilər. Və webinar iştirakçılarına bir daha xatırladıram ki, görüşümüz təxmini 45 dəqiqə nəzərdə tutulub akademik saat olaraq. Çalışacağıq ki, bu müddət ərzində mümkün qədər sualları səsləndirək. İlk sualım isə Aynur xanıma o olacaqdır ki, əmr kitabını aparmaq məktəbdə nə dərəcədə əhəmiyyətlidir, niyə vacibdir? Aha. Mən elə indi sizdən bu son informasiyanı bitirəndən sonra əsas mövzuya keçmək istəyirdim. Əmr kitabı məktəbdə bu bir dövlət sənədidir. Hansı ki məktəbdə gedən bütün prosesləri əmrləşməsi ilə bağlı, istəyir maliyyə məsələlərinin, istəyir pedaqoji heyətlə bağlı olan məsələlərin, istəyir hər hansı bir prosesin məktəbdə qanuni şəkildə getməsini özündə əks etdirən bir sənəddir, bir kitabdır. Əmr kitabı mütləq şəkildə, yəni məsələn bəzən elə hallara rast gəlinir ki, düzdür bu çox nadir halda olur. Əmr kitabına çox da səliqəli yanaşılmır. Əmr kitab əmrlər ardıcıl yerləşdirilmir və s. Amma bu barədə biz birazdan danışacağıq. Əmr kitabına biz baxarkən biz müəyyənləşdirə bilərik ki, məktəbdə həqiqətən hansı işlər gedib, pedaqoji tərkibdə hansı dəyişiklik olub, idarə etmədə hansı dəyişiklik olub, hətta yəni bütün hansı məsələlər əmrləşdirilir, onun haqqında da biz birazdan danışacağıq. Bu o qədər vacib bir sənəddir ki, yəni əvvəlcədən mütləq şəkildə deməli hər səhifəsi nömrələnməli, qaydalanmalıdır və mütləq şəkildə tabi qurumun, məsələn bu nazirliyə tabi məktəblərdə Elm və Təhsil Nazirliyinin uyğun şöbəsi tərəfindən, regional təhsil idarələrindən, şəhər təhsil idarəsi tərəfindən, özəl məktəblərdə isə təhsilçi tərəfindən mütləq şəkildə əmr kitabı deməli ilin əvvəlində qaytarılmalıdır və möhürlənməlidir. Bu müxtəlif neqativ halların qarşısını almağa xidmət edir ki, yəni əmr kitabında səhifələr əgər əvvəlcədən nömrələnirsə, onun dəyişdirilməsi və yaxud sıralanmanın pozulması kimi hallarına rast gəlinməsin. Və artıq qeyd etdi ki, əmr kitabı məktəbdə daimi saxlanır. Məsələn, əmr kitabı nə üçün vacibdir biz deyiriksə, bu yenə deyirəm, məsələn, siz hər hansı bir işi, məsələn, direktor müavinləri üçün belə deyək də, vəzifə bölgüsü idi. Bildiyiniz kimi məktəbdə direktor müavini, yəni təlim tərbiyə işləri üzrə direktor müavini vəzifəsi var. Amma o direktor müavininin ibtidai sinifə mi cavabdehliyi var, yoxsa yuxarı siniflərə mi cavabdehliyi var? Yəni bu ayrıca bir ştat cədvəlində elə bir bölgü yoxdur ki, məsələn bu direktor müavini ibtidai siniflər üzrədir, bu direktor müavini yuxarı siniflər üzrədir. Bir baş müavini olur, təlim tərbiyə işi direktor müavini olur, bir də yəni baş olmayan da ümumiyyətlə təlim tərbiyə işi direktor müavinləri olur. Və məhz vəzifə bölgüsündə, ilin əvvəlində əmrləşdirilir ki, vəzifə bölgüsünə görə, məsələn, hansı direktor müavini, hansı təhsil səviyyəsinə cavabdehdir. Məsələn, bir məktəbdə əgər bir müavin varsa, bu aydın məsələdir, o bütün məktəbdəki prosesə cavabdehdir. Əgər böyük məktəblərdə bir neçə müavin varsa, hər müavin hansı işə baxacaqsa, hansı sinifləri kurasiya edəcəksə, orada artıq vəzifə bölgüsü əmr kitabında mütləq görülməli, aparılmalıdır.
Bu eyni zamanda yani insandan her bir insanın bir hesabatlığı deyil, vəzifəsinə görə hesabatlığı deyilən bir şey var ki, insan gördüyü işin hesabatına aparılmalıdır. Əgər əmrləşmə aparılmasa, belə deyək də, bir növ siz direktor heç bir mavindən ona yəni şifahi şəkildə verilmiş tapşırığa əsasən hesabatlılıq istəyə bilməz. Bu da məktəbdə bir xaosun yaranmasına səbəb ola bilər. Bu ona görə mütləq şəkildə proses əmrləşdirilib əmr kitabına yazılmalıdır. Və yaxud siz ekranda görürsünüz hansı hallarda məktəb üzrə əmrlər rəsmiləşdirilir. Məsələn, yuxarı təşkilatların təhsillə bağlı olan qərar, əmr və sərəncamların icrası ilə bağlı nəzərdə tutulan tədbirlər. Hər ilin əvvəli, məsələn, müxtəlif illərdə istər prezident tərəfindən və onun yəni tapşırığına əsasən Nazir Elm və Təhsil Naziri tərəfindən məktəblərin elan olunmuş məsələn hər hansı bir il əsasında, məsələn Heydər Əliyev ili, Şuşa ili və s. məktəblərdə müxtəlif fəaliyyətlər icra olunmalıdır ki, onun icrasını da hər bir məktəb özünə görə tənzimləməlidir. Tənzimləməlidir və onun tənzimlənməsi də məhz o əmrlərdə öz əksini tapmalıdır. Bilinməlidir ki, məsələn, bu tapşırıqlar çərçivəsində məktəbdə hansı fəaliyyətlər görülüb. Bunlar hamısı əmrləşdirməlidir. Yenə deyirəm, əks halda sən işin, prosesin aparılmasının qanuni tərəfinin biz, belə deyim də, əks etdirməmiş oluruq. Sonra hər hansı bir müəyyən edilmiş qaydalara uyğun olaraq pedaqoji və tədris yardımcı heyət işlərinin işə qəbulu və işdən azad olunması. Yeni müəllimlər işə qəbul olunursa onun əmrləşməsi aparılmalı, mütləq əmr kitabına qeyd edilməlidir. Müxtəlif səbəblərdən işdən azad olunan müəllimlər, məsələn şəxsi ərizəsinə görə və yaxud çalışma həddinin çatmasına görə işdən azad olunan müəllimlər, onların mütləq əmrləşməsi aparılmalıdır. Yəni tək müəllimlər deyil də, bu həm də texniki işçilər, tədris yardımcı heyəti, məsələn psixoloqlardır, sonra həkimlərdir, hərbi rəhbərlərdir, onlar haqqında da bütün proseslər hamısı əmrləşmədə öz əksini tapmalıdır. Sonra müəllimlərin məzuniyyətə buraxılması, ezamiyyətə getməsi, onların müəyyən öyrədici təlimlərə dərs prosesində təlim cəlb olunması, ixtisas artırma və yenidən hazırlama kurslarına göndərilməsi və s. bu kimi məsələlər. Yenə də qeyd edirəm ki, bu əgər dərs vaxtına təsadüf edirsə, məsələn, müəllim işdə olmalıdır 8-14 arası, məsələn deyirəm. Onun o sahada əgər təsadüf edirsə, mütləq müəllimin nə üçün işdə olmamasını əmr kitabında əmrləşdirmə apararaq ona istinad olunmalıdır. Əks halda, məsələn, Allah eləməsində müəllimə siz şifahi icazə vermişsiniz ki, getsin təlimə qoşulsun. Bu təlim, bəli, dövlət tərəfindən icazə verilən təlimdir. Amma müəllimin orada başına bir hadisə gələrsə, bunun cavabdehliyi direktorun boynunda qalacaq. Çünki rəsmi olaraq onun əmrləşməsi yoxdur. Ona görə də bu proseslərin əmr kitabında öz əksinin tapması çox vacib məsələdir. Buyurun, Araz, mənim sualınız var idi. Təşəkkür edirəm Aynurun xanım və nitqinizdən də yəqin ki, webinar iştirakçıları da anladı ki, məktəbdə bəlkə də ən vacib sənəddir əmr kitabı. Bəs bu sənəd insan tərəfindən doldurulursa, insan faktoru varsa, orada hansı yanlışlıqlar adətən olur və bu yanlışlıqlar nəyə gətirib çıxara bilər? O yanlışlıqların düzəlməsi üçün hansı fürsətlər? Belə deyək də, müxtəlif səbəblərdən əmr kitabında müxtəlif səbəblərdən yanlışlıqlar ola bilər. Məsələn, yanlışlıqların biri bayaq elə səsləndirdiyimiz kimi, məsəl üçün tutalım, müəllimi ezamiyyəyə göndərirlər və ezamiyyədə olduğu barədə məktəbdə heç bir əmrləşmə yoxdur. Bax, bunun olmaması, bəzən direktorlar bunu diqqətdən mi yayındırırlar və yaxud hər hansı, ola bilər də bilməməzlikdən mi, gənc direktorlarda bu ola bilər. Məsələn, bu prosesin, o əmrləşmənin aparılmaması, bu özü
artıq yanlışlığın olmasıdır. Və yaxud hər hansı bir əmrin tərtib olunmasında, əmrin mətninin özünün bir tələbi var ki, əmirdə hansı məsələlər öz əksini tapmalıdır, hansı formada olmalıdır. Prezidentin kargüzarlıqla bağlı təlimatı var ki, bu proses necə aparılmalıdır, həmin sənədləşmədə təlimatı da mən sizə birazdan nümayiş etdirəcəyəm. Ən çox gələn, yəni rast gəlinən proseslər, yəni yanlışlar bundan ibarətdir. İnsan faktoru olduğu üçün, məsəl üçün, indi hazırda Bakıda əmrlərin elektronlaşması, elektron şəkildə sistemə daxil edilməsi var. Bu, əlbəttə, işi daha da rahat edir. Çünki hər köhnə tarixə əmr yazma mümkün olmadığı üçün həmin gündə mütləq əmrləşmə aparılmalıdır. Məsələn, belə sistem olmayan bir halda, məsəl üçün, rast gəlinən hallar ola bilər ki, indi düzdür, bu insan faktorudur. Yəni, heç kim bunu bilə-bilə etmir və yaxud işinə məsuliyyətsizlikdən etmir. Bilirsiniz ki, məktəbdə iş çox çətindir, çox ağırdır, istər rəhbərlik üçün, istər pedagoji heyət üçün. Çünki bu canlı uşaqlarla işdir, istənilən hal, müxtəlif proses, hadisə baş verə bilər, hər şey ola bilər. Yəni, amma belə olur ki, məsəl üçün, bugün əmirləşdirilməsi olan məsələni sabahları yazırlar əmir jurnalına. Bu, əlbəttə ki, yol verilməz halda, amma belə yanlışlara rast gəlinir. Yenə də belə deyək də, sabah yazsalar yaxşıdır, heç yazmamaqdansa ən azından bir gün sonra yazılması daha məqsədə uyğundur. Buyurun. Təşəkkür edirəm Aynur xanım. İştirakçıları xatırladırız ki, bu kimi maarifləndirmə görüşləri Lənkəranslar Regional Təhsil İdarəsi tərəfindən mütəmadi təşkil olunacaq və mən qoşulan iştirakçılara baxdıqda hətta görürəm ki, digər rayonlardan, digər regional təhsil idarələrinin tabiçisində çalışan iştirakçılar da burada var. Bu da bizim üçün xoşdur, çünki bilib paylaşdırsa gözəldir. Nə qədər çox adam məlumatlı olsa, maarifli olsa, təhsilimiz o qədər qabağa gedir. Təşəkkür edirəm. Deməli, burada demək, qeyd olunacaq məsələlər, biz danışırdıq ki, nə üçün əmr kitabında bu məsələlər əmrləşməlidir. Yəni, müəllimlərin və digər işçilərin məzuniyyətə buraxılması, ezamiyyətə, öyrədici təlimlərə, bu haqda biz artıq danışdıq, bunun da nə üçün əmrləşməsi lazım olduğu haqqında danışdıq. Şagirdlərin digər rayon və şəhərlərə idman yarışlarına, olimpiadalarına, müsabiqəyə və konfransa getməsi mütləq şəkildə əmrləşməlidir. Bundan əlavə, yerli idarəetmə orqanları tərəfindən və yaxud Nazir Elm və Təhsil Nazirliyi tərəfindən keçirilən monitorinqlər, bunlar da şagirdlər arasında keçirilən monitorundan, bunlar da mütləq şəkildə əmrləşməlidir və əmr kitabında öz əksini tapmalıdır. Hər tədris ilinin əvvəlində, deməli, ikinci və səkinci siniflər üzrə şagirdlərin ümumi sayı, birinci, dokuzuncu, on, on birinci siniflər üzrə isə şagirdlərin adlı siyahısı əmr kitabında olmalıdır. Tədris ili ərzində yay tətili müddətində məktəbə qəbul edilən və məktəbdən gedən şagirdlər mütləq şəkildə əmrləşdirilməlidir. Yəni şagird yeri dəyişməsi mütləq əmrləşdirilməlidir. Yeri gəlmişkən bunu qeyd edim ki, direktorların əmrləşmədə tez-tez belə deyim, diqqətdən kənar qoyduğu məsələlərdən biri də budur ki, məsələn, əmr nömrəsini sistemdə yazırlar, elektron şəkildə sistemə qeyd edirlər, amma bunu sonradan əmr kitabına yazmaq, əmr kitabında qeydiyyatını aparmaq yaddan çıxır. Yəni, bir növ arxain olar ki, elektron sistemdə var, bunu əmr kitabına yazı şəkildə yazmasaq da olar və ya ola bilər diqqətdən qaçır. Yəni, heç kim öz işinə məsuliyyətsiz yanaşmır, hamı məsuliyyətlə yanaşır. Bax, bu məsələlərə də direktorların deməli, diqqətli yanaşması çox yaxşı olardı. Elə olmayan da, yəni əgər biz elektron sistemdə vurmuşuq, əmr kitabında bunu yazmamışıqsa, belə olan halda onda şagirdlərin sayında fərq özünü göstərir ki, bu da məktəbdəki şagirdlər haqqında tam doğru informasiyanın əldə olunmasına maneçilik törədə bilər. Daha sonra Pedagoji Şuranın müvafiq qərarları əsasında müəllimlərin dərs bölgüsü, sonra sinif rəhbərləri, dərnək rəhbərlərinin təyin edilməsi, şagirdlərin buraxılış imtahanına buraxılması,
Şagirdlər sinifdən sinifə keçirilməsi, atestat alan şagirdlərin adlı siyahısı, intizam tənbihləri, rəğbətləndirmə və mükafatlandırma, təhsil qanunvericiliyinə uyğun ümumi təhsilin idarə olması bağlı zəruri hesab edilən digər məsələlər, bu digər məsələlərin içərisinə yəni bir çox məsələlər öz əksini tapır. Ola bilər ki, yerində elə bir məsələ yaransın ki, tutalım burada bu sadalananlar içərisində öz əksini tapmasın. Amma yenə də bu mütləq şəkildə, belə deyim də, sənədləşməlidirsə, elə olan halda mütləq əmr kitabına bununla bağlı daxili əmr yazılmalıdır. Mütləq şəkildə bu öz əksini tapmalıdır. Bilirsiniz necə, bəzi məsələləri bəzən direktorlar, belə deyim də, nəzərdən nəyi qaçırdılar. Əmr kitabında hər hansı bir informasiyanın olması, yenə deyirəm, həmin şəxsin hesabatlılığını, öz işinə bir növ məsuliyyətini artırır. Əgər siz şifahi tapşırıq vermişsinizsə və bunu o nəticəsi olaraq siz kimisə rəğbətləndirmək istəyirsinizsə, əmirləşmə olmadığı üçün siz onun rəğbətlənməsini də yazılı şəkildə apara bilmirsiniz. Və yaxud əksinə, insan öz vəzifəsini, vəzifə öhdəliyini səmərəli yerinə yetirmirsə və biz ona inzibati tənbih vermək istəyirsə, intizam tənbihi vermək istəyirsə, intizam tənbihini vermək üçün də sizin əlinizdə əsas yoxdur deməkdir. Bu demək, çünki onun bu barədə yazılı bir əmirləşmiş şəkildə sənəd yoxdur ki, həqiqətən də bu adama bu tapşırıq verilib. Tapşırıq elə olan halda, yəni belə deyim, həmin insan mükəlləf olmur bu işi görməyə. Bu nöqteyi nəzərdən müxtəlif proseslərdə, məsələn, yenə deyirəm, ola bilər sənədlərdə öz əksini tapmayıb, amma bu mütləq şəkildə mövcuddur, lazımlıdır. Bu cür zəruri hallarda mütləq şəkildə əmirləşməlidir. Əmr kitabı məktəbin direktoru tərəfindən doldurulur və yazılmış hər əmr imzalanır. İndi siz ekranlarda ümumi təhsil müəssisələrinə aid tədris pedaqoji sənədlərin aparılması və saxlanılması haqqında təlimatda Elm və Təhsil Nazirinin 12 nömrəli əlavəsini görürsünüz. Gördüyünüz kimi bu kitabın əmr kitabının giriş titul, yəni hissəsidir. Titulda məktəbin hansı şəhərdə, rayonda yerləşməsi, ümumi təhsil müəssisəsinin tam adı, nə vaxt yazılmağa başlanmışdır, nə vaxt bitmişdir bu qeyd olmalı. Əlbəttə ki, başlama tarixi. Bir şey dedim ki, əmr kitabı bir tədris ili üçün nəzərdə tutulmur. Əmr kitabı yəni başlanır və bitənə qədər davam edir. Bu iki tədris ilini də əhatə edə bilər və nə vaxt başlanmışdır o yazılır. Sondakı kitab yazılmağa başlananda bayaq qeyd etdiyimiz kimi mütləq şəkildə qaytanlanır və möhürlənir. Başlanma tarixi qeyd olunur. Əmr kitabı yazılır, qutarır. Bu astronomik 1-2 ili əhatə edə bilər. Və daha sonra nə vaxt tamamlanırsa, həmin tarixdə də onun tamamlanma tarixi burada qeyd olunur. Bu ikinci siz, yəni indi nümayiş etdirilir, bu əmr kitabının sonuncu vərəqidir. Haradakı qaytarılandan sonra müəssisənin rəhbəri tərəfindən, regional təhsil idarəsinin müdiri tərəfindən və yaxud şəhər təhsil idarəsinin müdiri tərəfindən, əgər nazirliyə birbaşa tabi edirsə, Elm və Təhsil Nazirliyinin müvafiq şöbəsi tərəfindən mütləq şəhərində möhürlənir və başlama tarixi burada öz əksini tapır. Tez-tez bir də direktorların və direktor namizədi olmaq istəyən şəxslər sual verirlər ki, məsəl üçün, əgər əmr kitabı məktəbə gəlinib və aşkarlanıb ki, məktəbdə əmr kitabında problemlər var, bu idarə müəssisənin rəhbərinə hansı problemləri yarada bilər? Əvvəla onu qeyd edək ki, başda biz artıq dedik ki, əmr kitabı məktəbdə gedən bütün prosesləri əks etdirən bir sənəddir. Maliyyə, istər maliyyə ilə bağlı olan, istər idarə etmə ilə bağlı olan, bütün istər şagird hərəkəti ilə bağlı olan bütün məsələlər burada öz əksini tapır. Müəllimlərin dərs yükü, dərs bölgüsü, müavinlərin vəzifə bölgüsü, hər kəsin özün icra edəcəyi işlər hamısı burada öz əksini tapır. Sənədləşmə
sözleşmenin düzgün aparılmaması, bu diğer senedlerde de yazılmasının da problemlerin olmasına gətirib çıxara bilər. Məsələn, siz bu il, bu ay müddətində, bir ay müddətində müxtəlif fənlər əvəz olunub, məsələn, müxtəlif səbəblərdə müəllimin səhhəti ilə bağlı ola bilər ki, işə çıxmasın, onun dərs saatı əvəz olunsun, ezamiyyədə olsun və s. və ilaxır. Belə bir proseslər ola bilər ki, onun saatları əvəzə geçsin və o, bu mütləq şəkildə əvəz buraxılan dərslərin əvəz olunması uçurdu kitabında və əmir kitabında olan əvəzlər bir-birinə tamamilə uyğun olmalıdır. Çünki əks halda yəni bu uyğunsuzluq bu idarə rəhbəri üçün böyük problem yarada bilər. Ümumiyyətlə, şagird hərəkatında, məsələn, müxtəlif hallara rast gəlinir ki, məsələn, bəzən elə olur ki, bayaq qeyd etdiyim kimi, elektron sistemdə əmrin tarixi yazılır, yer dəyişmə haqqında informasiya yerləşdirilir, amma əmr kitabında bu öz əksini tapmır. Belə olan halda da yenə də şagird hərəkatında problem var, hərəkətində daha doğrusu, şagird hərəkətində problem baş verir. Məsələn, ola bilər ki, həmin uşağı tutan axtarırlar və sizin, yəni məktəbdə gəlib baxa bilərlər ki, sizin əmr kitabınızda bu uşağın sizin məktəbdən getməyiniz barədə heç bir informasiya yoxdur. Bu özü də direktor üçün problem yarada bilər. Burada yəqin ki, siz Araz mənim görürsünüz, Şahman mənim bir sual verdi ki, əmr kitabında əsas məsələ yazılması vacibdir, bu aydındır. Məktəbdə keçirilən bütün tədbirlər, bayram və idmanda elmi tədbirlərin əmirləşdirilməsi vacibdirmi? Deməli, belə deyək də, bu yenə deyirəm. Biz bayaq qeyd etdik ki, bax burada da öz əksini tapıb o informasiya. Bir daha qeyd edirəm ki, bu informasiya Elm və Təhsil Nazirliyinin məktəb sənədləşməsinin aparılması ilə bağlı verilən deməli informasiyadır. Həm təlimatdır da doğrusu. Burada yuxarı təşkilatların təhsillə bağlı qərar və əmrlərinin sərəncamların icrası ilə bağlı nəzərdə tutulan məsələlərin verilməsi, əmirləşdirilməsi bu mütləqdir. Məsələn, siz fən olimpiyadası ilə bağlı fən həftələri, fən ayları keçirirsinizsə, əlbəttə bu fən aylarının içində, fən aylığının içində keçirilən kiçik tədbirlərin əmirləşdirilməsinə ehtiyac yoxdur. Amma müəyyən tarixlərdə fən aylığının olması ilə bağlı olan əmirləşmənin aparılması bu çox vacibdir. Çünki yenə deyirəm, siz məsəl üçün tutalım sentyabr və oktyabr aylarında və ya oktyabr-noyabr ayında ana dili ədəbiyyat fən aylığını nəzərdən planlaşdırmışsınız həyata keçirməyi. Bunu siz əmirləşdirəndə həmin şəxsin belə deyim də, o işi icra etməyə mükəlləf görürsün. Ona görə də bu çox vacib məsələdir. Əlbəttə xırda addımlar yox, amma rəhbərlik tərəfindən verilən tapşırıqlara uyğun keçirilən tədbirlər bu mütləq əmirləşdirilməlidir və məsəl üçün bütöv bir prosesi əks etdirən əmirlər olmalıdır, amma onun daxilində kiçik, məsələn, elmi görüşlər, bəzən riyaziyyat aylığında riyaziyyat gecəsi olur. Onu riyaziyyat gecəsinə əlbəttə əmirləşdirməyə ehtiyac yoxdur. Amma riyaziyyat aylığının keçirilməsini bunu əmirləşdirməyə ehtiyac var. Buyurun, Araz mənim. İştirakçılardan biri yazır ki, bəzi məktəb direktorları əmr kitabını səliqəli olsun deyə başqa bir işçiyə, məsələn, katibəyə yazdırır. Bu doğrudur. Sözün düzü belə deyək, əgər elə hal müşahidə olursa, bu çox yanlış bir haldır. Bu yol verilməzdir, bu belə olmamalıdır. Amma məsələ burasındadır ki, belə deyim də, yəqin ki, bu sualı verən adam belə bir halla rastlaşıb deyə, ona görə bu sualı verir. Yəni, belə hal əgər rastlaşılıbsa, əgər bu görülübsə, əlbəttə bu tamamilə yol verilməz bir haldır. Daha sonra burada bir nəfər də sual yazıb ki, belə başa düşünür ki, direktor oturub ancaq əmr kitabı yazmalıdır. Aynur xanım dediklərindən belə anlaşılır. Sözüncü bu Aynur xanımın dedikləri deyil, bu Elm Təhsil Nazirliyinin direktor olmaq istəyən şəxsə qoyduğu tələblər və onun direktorun vəzifə öhdəlikləridir. Hər halda direktor olmaq istəyən şəxs atdığı addımın və gördüyü işin nə qədər vacib və nə qədər əhəmiyyətli olduğunu anlayır və o özünün həm fiziki, həm emosional,
gücünü hesablayarak, özünün emosional və sosial bacarıqlarını ölçərək bu addımı atır ki, bəli, mən böyük bir məktəbin ağırlığını öz çiynimə götürə bilərəm, böyük bir kollektivin idarə etməsini öz üzərimə götürə bilərəm. O bunları nəzərə alaraq addım atır və belə olan halda, bəli, o öz işini artıq elə planlaşdırır ki, hər gün əmr kitabının yazılmasına da müəyyən saat ayırır. Buyurun Araz müəllim, sual verəcəkdiniz. Bəli, suallar çox dəslində, vaxtımız bitmək üzrədir. Bu deməkdir ki, həqiqətən də çox aktual bir mövzuya toxunmuşuq. İnsanların bu mövzuda soruşacaqları var imiş. Yəni ki, Nasrlar Region Təhsil İdarəsi bu webinarı təşkil etməklə o suallar üçün bir şərait yaratdı. Növbəti izləyicimiz Vahid Sadıqov yazır ki, əmirlərin qeydiyyatı kitabının aparılması barədə məlumat verə bilərsiniz. Necə? Bir də sual nədən ibarət? Əmirlərin qeydiyyatı kitabının aparılması barədə. Yəni, əmr kitabından savayı, məktəbdə bir də əmirlərin qeydiyyatı kitabı var ki, o haqda qısa məlumat istəyir. Baxın, biz lap belə verilişin əvvəlində Elm və Təhsil Nazirliyinin məktəbin tədris və pedagoji sənədlərinin haqqında bir siyahı, yəni təlimatdan götürdüyümüz siyahını burada təqdim etdik. Bu siyahıda əmirlərin nömrələrinin qeydiyyatının aparılması ilə bağlı heç bir sənəd yoxdur. Yəni, əgər sənəd burada tələbi yoxdursa, bu o deməkdir ki, onun olmasına da heç bir ehtiyac yoxdur. İndi Araz müəllim, birazdan yəqin ki, cavabı yəqin ki, hamı eşitdi. Mən bir məsələyə də vaxtımız azdırsa ona toxunmaq istəyirəm. Deməli, direktorların, xüsusən gənc direktorların rastlaşdığı tez-tez rastlaşdığı problemlərdən biri əmrlərin hazırlanması və tərtib edilməsidir. Yenə də mən sonda sizə nümayiş etdirəcəm hansı səhifələrdən, hansı linklərdən siz rəsmi linklərə daxil olub, əmr nümunələri ilə, əmrin yazılmasına qoyulan tələblərlə tanış ola bilərsiniz. Hətta orada əmr nümunəsi var ki, siz həmin əmr nümunəsindən istifadə edərək, deməli, əmrlərin tərtib edilməsini qanuni şəkildə necə tərtib olun, onu öyrənə bilərsiniz. Ümumilikdə isə yenə də Elm və Təhsil Nazirliyinin məktəb sənədlərinin aparılması ilə bağlı olan təlimatda qeyd olunur ki, bu da istinad edir, prezidentin kargüzarlıqla bağlı təlimatına istinad edir və əmr tərtib olunarkən ümumiyyətlə əmr deməli şərh və sərəncam hissəsindən ibarət olur. Şərh hissəsində ümumiyyətlə əsas faktlar, yəni hansı bu nə üçün bu iş baş verir və şərh hissəsində isə bunun icrası üçün hansı addımlar atılmalıdır, o öz əksini tapmalıdır. Öz əksini tapmalıdır. Deməli, əmrin sərəncam hissəsində, yəni mətn dayandırmadan, yəni mərkəzdə yox, adətən əmr edirəm sözünü səhifənin ərizə sözü kimi səhifənin ortasına yazırlar. Bu şəkildə yox, elə mətn dayandırılmadan əmr edirəm sözlərindən başlanır və sonradan bir-bir nömrələnir və nömrələnəndən sonra da ərəb rəqəmlərinə nömrələnir və hər bənddə hansı işlər öz əksini tapmalıdır, onlar orada öz əksini tapır. Bir də olur ki, məsələn, əmirdən çıxarış istənilir. Əmirdən çıxarış istəniləndə də onda artıq deməli vərəqin sol tərəfini, deməli vərəqin baş hissəsində əmrin nömrəsi, harda yazılması, nə ilə bağlı olması, sol tərəfində kiminlə bağlı olaraq bu əmr verilib. Məsələn, tutam hər hansı bir müəllimin işə qəbulu ilə bağlı əmr verilib. Onda işə qəbulla bağlı əmr nömrə qarşısında qeyd olunur. Vərəqin sol tərəfində həmin şəxsin adı yazılır. Vərəqin sağ tərəfində isə hansı tarixdən və nəyə əsasən onun əmr məktəb və işə qəbul olunması cümləsi qeyd olunur. Və mütləq əmrdə nəyə əsasən bu əmr verilib, o əsas göstərilməlidir. Məsələn, həmin bu nümunə çəkdiyim əmrdə əsas müəllimin şəxsi ərizəsi olur və şəxsi ərizəsinə əsasən də bu əmr verilir. Araz müəllim, vaxtımız var mı? Mən linkləri nümayiş etdirim, yoxsa sizə göndərim, siz onu səhifədə paylaşarsınız.
Bəli, zəhmət olmasa linkləri göndərərsiniz. Lənkəranslar Regional İdarəsi səhifəsini izləyən hər bir kəs həmin linkləri səhifədən əldə edə biləcək. Bir iştirakçımız da, webinar iştirakçısı sual yazıb ki, əmr kitabında olunan səhvlərə düzəlişləri aparılması barədə məlumat verməyinizi xahiş edirəm. Nemət Cəfərov yazıb. Yəni, hər hansı bir səhv artıq baş vermişdirsə, hər adı növbəti əmrlə həmin əmri ləğv etmək haqqında məlumat almaq istəyir. Deməli, əmr yanlış tərtib olunubsa və bu əmrdə müəyyən dəyişikliyi olmalıdırsa, bununla bağlı mütləq şəkildə növbəti bir əmr verilməlidir ki, və burada qeyd olunmalıdır ki, niyə görə bu ləğvlə bağlı əmr tərtib olunub və bu barədə mütləq şəkildə müvafiq orqanlara, regional təhsil idarəsinə, şəhər təhsil idarəsinə məlumat verilməlidir. Amma hər hansı bir prosesin ləğvi ilə bağlı yenə də əmrləşmə aparılmalı və əmr kitabında öz əksini tapmalıdır. Bir şey də nəzərə çatdım. Bax, mən tez-tez burada gözüm sataşır, baxıram ki, görürəm ki, müəllimlər daha çox şifahi şəkildə verilən məlumatın nə dərəcədə əsaslı olub-olmaması ilə maraqlanırlar. Gəlin, hörmətli müəllimlər, biz hamımız və rəhbər işçilər, biz hamımız bilirik ki, şifahi deyilən söz bu rəsmi sənəddə öz əksini tapmıyorsa, onun heç kəs nə öz əleyhinə, nə öz lehinə bundan istifadə edə bilməz. Və əgər siz dərsə gəlməmişsinizsə, bununla bağlı sizin əlinizdə xəstəlik kağızı yoxdursa, siz sadəcə gəlməməyinizin şifahi şəkildə məlumat bildirmişsiniz ki, direktora və ya direktor mavinə ki, mən xəstəliyimlə əlaqədar olaraq işə gəlmirəm və bu sizin, məsəl üçün, direktor və direktor mavinin əlində əsas olmadığına görə həmin günü sizdən tutmaq məcburiyyətindədirsə əgər, sizin xəstəlik kağızınız olmadığı üçün o direktor və direktor bunu məcburən etməlidir. Çünki onun əsası yoxdur ki, hansı əsasla sizin dərsinizi o başqa müəllimə əvəzə verib. Xəstəlik kağızı olanda xəstəlik kağızına əsas götürərək əmrləşmə aparılır. Amma və yaxud ezamiyyədə olanda ezamiyyənin əmrini əsas götürərək bunu aparır. Amma şifahi şəkildə deyilibsə, əlinizdə heç bir yazılı sənəd yoxdursa, bununla bağlı, yəni direktor heç nə edə bilməz və o məcburdur ki, sizin gününüzü tutsun. Buyurun, Araz bəy. Əmr kitabının məzuniyyət müddövründə təsərrüfat müdürünə həvalə edilməsi nə dərəcədə doğrudur? Yəqin bunu yazan izləyici o nəzər tutur ki, direktor 56 gün məzuniyyətdə olur, amma təsərrüfat müdürünə təhvil verir sənədləri, adətən bu belə olur. Və onu bəzən də təsərrüfat müdürləri ali təhsilli olmur. Təsərrüfat müdürləri ali təhsilli olmur, amma təsərrüfat işləri direktor mavinləri ali təhsilli olur. Bəzilər bunu tam apara bilməz deyə düşünür yəqin. Deməli, belə bir şey, direktor səhv eləmirəmsə 55 gün yox, 35 gün olmalıdır məzuniyyətdə. Bu informasiyanı, yəni 6 saat dərs aparırsa, o dərs aparırsa, bəli, 55 gün, dərs aparmırsa 35 gün məzuniyyətdə olur. Məsələ burasındadır ki, deməli, həmin müddətdə kimə həvalə olunursa direktor işini aparmaq, həmin müddətdə sən bütün məktəbdə, yəni direktorun cavabdeh olduğu bütün sənədlərə cavabdeh həmin şəxs olur. Kimi ki üstünə əmirləşir, ona da o adam da bu işə cavabdeh olur. Yəni adətən təsərrüfat üzrə direktor mavininə, əgər direktor mavinidirsə, onlar ali təhsilli olurlarsa, əgər məktəbdə yəni başqa bir mavin hal-hazırda işdə deyilsə, onlar da məzuniyyətdədirlərsə, elə olan halda yəni təsərrüfat üzrə direktor mavininə bunu həvalə etmək olar. Yəni, yenə deyirəm, bu hamısı əmirləşdirilməlidir. Əmir olan yerdə həvalə verilə bilər. Daha sonra burada belə bir sual da var ki, əmir kitabı məktəb direktorunun əmri ilə kargüzara tapşırıla bilərmi? Təəssüf ki, xeyir. Təlimatda qeyd olunub ki, mən burada bunu deməli qeyd etdim. Bax, yəqin ki, siz ekranda görürsünüz. Əmr kitabı məktəbin direktoru tərəfindən doldurulur və imzalanır. İmzalanır və ona görə də, yəni direktorun belə bir səlahiyyəti yoxdur ki, o öz yəni gördüyü işi əmrindən başqa adama tapşırsın. Bu icazə verilmir.
Bəli, xəstəlik kağızı sağaldıqdan sonra verilir. Amma sizin dərsləriniz şifahi şəkildə mən xəstəyəm deyə işə gəlmədiyinizi göstərdiyiniz əsasında onlar əvəzə verilir. Lakin sizin xəstəlik kağızınızı işə çıxandan sonra təqdim etmirsinizsə, elə olan halda sizin xəstəliyinizlə bağlı olan informasiyanız təsdiqlənməmiş hesab olunur. Başqa. Buyurun Araz Tam Mənim. Burada daha buraya bir yazır ki, təkrar yazıram, yaddan çıxmış, səhv yazılmış əmrlərə düzəliş təlimatı necədir? Yaddan çıxmış, səhv yazılmış əmrlərə düzəliş təlimatı necədir? O, belə deyək də, məsələn, elə əmrlər var ki, onlar vaxtında əmrləşdirməlidir. Məsəl üçün, tədris ilinin əvvəlində, belə deyək də, dərs ili başlayan kimi həmin yəni müddətdə mütləq şəkildə hamının məzuniyyətdən işə qayıtması ilə bağlı olan, ümumiyyətlə hamının deyəndə ki, yəni məhz o tarixlərdə məzuniyyətdən işə qayıtmasına bağlı olan əmrlər əmrləşməlidir. Yenə deyirəm, hər hansı bir yanlış olarsa və yaxud belə deyim də, köhnə tarixlə verilməsi olan, məsələn 15-i siz əmr verməliydiniz, bunu unutmuşsunuz, etməmişsiniz, indi 19-u verirsinizsə, siz 19-unda mütləq bunu qeyd eləməlisiniz ki, bax bu əmr 15-inə aid olan əmrdir, bu proses ayın 15-i baş verib, sadəcə əmrləşməsi 19-u tarixinə təsadüf edir. Artıq onun necə nizamlanması, o artıq regional təhsil idarələrinin, şəhər təhsil idarəsinin belə deyim də, səlahiyyətindədir ki, həmin yəni əmrləşməni düzgün aparmadığına görə direktora xəbərdarlıq mı veriləcək və yaxud onun işinə necə düzəliş ediləcək, o artıq onunla bağlıdır. Amma istənilən halda əmrləşmə o aparılmalıdır. Mütləq şəkildə bu əmrin, prosesin deməli 15-i yerinə yetirilməli olduğu 19-u yazılmış əmrdə öz əksini tapmalıdır. Növbəti sual belədir ki, əmr kitabı nə vaxtdan nömrələnməyə başlayır? Əmr kitabı başlandığı gündən. Yəni sual Ayların anladım. birindən yəqin o Yox. nəzər tutan Yox, əmrlərin əmr kitabı başlanması. nə vaxt bitirsə, yeni əmr kitabı başlayanda o təzədən əmr nömrə 1-2 bu şəkildə gedir. Nə vaxt bitirsə. Məsələn, biz dedik axı əmr kitabı yalnız tədris ili müddətində yox. O 1-2 tədris ilini də əhatə edə bilər. Bəzən olur ki, məsələn, tədris ilinin ortasında əmr kitabı tam bitir. Bax, məsələn, bayaq qeyd elədik. Bax, burada əmr kitabının titul vərəqində qeyd olunur ki, məsəl üçün, əmr kitabı, məsələn deyirəm, oktyabrın 1-i 2023-cü ildə başlanıb. Bu əmr kitabı, deməli, qaytanlanır, mühürlənir və proses başlanır. Nömrə 1-lə əmrlər getməyə, yazılmağa başlanır. Və daha sonra ola bilər ki, bu bir tədris ili tamamlandı sentyabrın 14-ündə, iyunun 14-ündə yeni tədris ili başladı sentyabrın 15-ində, amma o arada belə texniki işçilərin məzuniyyətə buraxılması, məzuniyyətdən qayıdılması, axı məktəbdə iş dayanmır, proses gedir və bu proseslərin hamısı əmrləşir. Belə olan halda müəllimdən məzuniyyətə getməsi, qayıtması, hamısı. Və yeni tədris ili başlanır, amma əmr kitabı hələ tamamlanmayıb. Və yenidən həmin əmr kitabına yaza yaza, yəni direktor davam edir. Bu ola bilər ki, növbəti tədris ilinin, məsələn, dekabrında jurnal bitdi. Onda bura qeyd olunur ki, məsəl üçün, dekabrın 15-i jurnal bitdi, əmr kitabı bağlandı. Yeni əmr kitabı başlanır, 16 dekabrdan yeni əmr kitabı yazılmağa başlanır. Ola bilsin izləyici onu soruşmaq istəyib ki, əmrin nömrəsi ki var, o hansı vaxtdan Elə yeni sıfırlanır? jurnal açıl yazılmağa Yaxşı. Təşəkkür edirəm Aynur xanım. Həqiqətən də çox aktual mövzuydu və siz də bu vaxtı, qeyriş vaxtı, vaxt ayırdınız yenə də təhsil sahəsinə. Buna görə başlayanla. izləyicilərin hər bir adından sizə minnətdaram və bundan sonra bu videonu izləyib faydalananların adından belə sizə minnətdaram. Ümid edirik ki, növbəti təlimlərdə də aktual mövzular
qoyulacaq və həmin mövzuların iştirakçıların istəyinə, ehtiyaclarına uyğunluğu olacaq. Ona görə də webinar iştirakçılarını bildirmək istəyirəm ki, inşallah növbəti həftələrdə biz yeni mövzu ilə webinar silsiləsini davam etdirəcəyik. İzləmədə qalın, Lənkəran Aslan Regional Təhsil İdarəsinin səhifəsində bu və bu kimi məlumatlar, faydalı linklər daimi paylaşılacaq. Təşəkkür edirəm mən də sizin dəvətinizə görə. Ümid edirəm ki, uğurlu və faydalı oldu. Sizə də işlərinizdə uğurlar arzu edirik və bu faydalı işlərinizdə həqiqətən hamının yararlanacağına ümid edirik. Təşəkkür edirəm. İnşallah bu kimi təşəbbüslə təhsilimizə fayda gətirər. Sağ olun. Sağ olun. Görüşərik.